Sabahınız xeyir, hörmətli tamaşaçılar, ASTV xəbərin xüsusi buraxılışını təqdim edirik. Astanada Azərbaycan Prezidenti İlham Əliyevin Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla görüşü keçirilib. Bununla bağlı hazırlanan geniş reportaja növbəti buraxılışlarımızda baxa bilərsiniz. Bu dəqiqələrdə Qazaxıstanın paytaxtı Astanada Türk Dövlətləri Təşkilatının 10-cu yubiley zirvə görüşü başlayır. Türk əsri çağırışı altında keçirilən toplantıda iqtisadiyyat, ticarət, nəqliyyat və gömrük kimi sahələrdə əmək əməkdaşlıq məsələləri müzakirə olunacaq. Hal-hazırda biz Astanaya bağlanırıq. Artıq ekranlarda siz həmin zirvə görüşündən görüntüləri görürsünüz. Qeyd edim ki, dövlət başçısı İlham Əliyev də həmin tədbirdə iştirak etmək üçün Qazaxıstandadır. Bir daha xatırlatmaq istərdim ki, bugün Qazaxıstanın paytaxtı Astanada Türk Dövlətləri Təşkilatının 10-cu yubiley zirvə görüşü keçiriləcək. Türk əsri çağırışı altında keçiriləcək toplantıda iqtisadiyyat, ticarət, nəqliyyat və gömrük kimi sahələrdə əməkdaşlıq məsələləri müzakirə olunacaq və birgə layihələr təsdiqlənəcək. Hal-hazırda siz sammitdə iştirak edəcək dövlət başçılarını görürsünüz. Hal-hazırda Qırğızıstan prezidenti ekranda görünür. Onu da qeyd edim ki, dövlət və hökumət başçıları, üzv dövlətlər və müşahidəçilər arasında çox tərəfli əməkdaşlığın əsas aspektləri nəzərdən keçiriləcək. Hörmətli tamaşaçılar, siz hal-hazırda Astanada Türk Dövlətləri Təşkilatının 10-cu yubiley zirvə görüşünü izləyirsiniz. Bəli, Qazaxıstan prezidenti hal-hazırda Qırğızıstan prezidentini qarşılayır. Onu da vurğulayım ki, regionda və onun hüdudlarından kənarda baş verən siyasi və iqtisadi sahələr, hadisələr barədə də zirvə görüşündə fikir mübadiləsi aparılacaq. Bir qədər sonra dövlət başçısı İlham Əliyev də tədbirdə iştirak etmək üçün həmin məkana gələcək və həmin görüntüləri siz hal-hazırda canlı izləyirsiniz. Bəli, artıq dövlət başçısı İlham Əliyev zirvə görüşünün keçirildiyi məkana daxil olur. Bəli, bugün Astana Türk Dövlətləri Təşkilatının 10-cu yubiley zirvə görüşünə ev sahibliyi edir. Türk əsri çağırış altında toplantı keçirilir. Bəli, Cənab Prezident İlham Əliyev də toplantı keçirilən məkanda da artıq bir qədər sonra Qazaxıstan Prezidenti Prezident İlham Əliyevi qarşılayacaq. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, Astanada Türk Dövlətləri Təşkilatının 10-cu yubiley zirvə görüşündən görüntüləri hal-hazırda sizə canlı şəkildə təqdim edirik. Hal-hazırda tədbirdə iştirak etmək üçün Özbəkistan Prezidenti tədbirin keçirildiyi məkana daxil olur. Qeyd edim ki, toplantı Türk əsri çağırışı altında keçirilir. Zirvə görüşünün sonunda Türk Dövlətləri Təşkilatına sədrlik Özbəkistandan Qazaxıstana keçəcək. Bu
Bugün keçirilən samitin yekununda dövlət başçıları bir sıra müvafiq qətnamələrlə yanaşı Astana aktını və Astana samiti bəyanaməsini imzalayacaqlar. Bir daha xatırladıram ki, Azərbaycan Prezidenti İlham Əliyev zirvə görüşündə iştirak etmək üçün Qazaxıstanda səfərdədir. Onda xatırladım ki, Türk Dövlətləri Təşkilatına Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan və Özbəkistan daxildir. Macarıstan, Türkmənistan və Şimali Kipr Türk Respublikası isə təşkilatda müşahidəçi üzv statusunda təmsil olunurlar. Bəli, Türk əsri çağırışı altında keçirilən toplantıdan canlı görüntüləri hal-hazırda sizə təqdim edirik. Bir qədər sonra toplantı öz işinə başlayacaq. Hal-hazırda dövlət başçılarının qarşılanma mərasimini izləyirsiniz. Hörmətli tamaşaçılar, hazırda Qazaxıstanda olan əməkdaşımız Vüsal Mətləb Türk Dövlətləri Təşkilatının tarixinə və mahiyyətinə nəzər salan video material hazırlayıb, hazırda onu sizə təqdim edirik. Hazırda biz Astanadayıq. Qazaxıstan paytaxtı Türk Dövlətləri Təşkilatının növbəti 10-cu samitinə ev sahibliyi eləyir. Təşkilat bir birlik olaraq bu yola 2009-cu ildə qədim Azərbaycan şəhəri Naxçıvandan çıxıb və bu dövr ərzində göstərilən siyasi iradə, ardıcıllıq və prinsipiallıq təşkilatı beynəlxalq münasibətlər sisteminin nüfuzlu iştirakçısına çevirib. İl oktyabrın 3-də Naxçıvanda keçirilən zirvə görüşündə Azərbaycan, Türkiyə, Qazaxıstan və Qırğızıstan prezidentləri Türk dilli ölkələrin əməkdaşlıq şurasının yaradılması haqqında Naxçıvan sazişini imzaladılar və bu Türk dilli ölkələrin birliyinin yeni səhifəsinə çevrildi. Həmin zirvə görüşündəki çıxışı zamanı prezident İlham Əliyev deyirdi: Bugün imzalanacaq sənədlər gələcək fəaliyyətimiz üçün praktik əhəmiyyət daşıyır. Bizim səmərəli işimiz gələcəkdə bizi daha da birləşdirəcək, beynəlxalq mövqelərimizi daha da gücləndirəcək və ölkələr qarşısında duran bütün problemlərin uğurlu həlli üçün də yaxşı imkanlar yaradacaq. Belə də oldu. Türk Şurası sonrakı illər ərzində türk dilli ölkələr arasında siyasi koordinasiyanın təşkili, iqtisadi əlaqələrin möhkəmləndirilməsində effektiv rol oynadı. Şura yalnız birlik daxilində ölkələr arasında əlaqələrin sıxlaşdırılmasına nail olmadı, həm də bu coğrafiyada yaşayan xalqların mənafiyini beynəlxalq miqyasda müdafiə etdi. İl 2021-ci ilin noyabrında keçirilən İstanbul samiti isə birliyin fəaliyyətində yeni səhifənin açılması idi. Məsələ burasındadır ki, Şura məhz bu zirvə görüşündə təşkilata, Türk Dövlətləri Təşkilatına çevrildi. Bu, yalnız ad dəyişikliyi deyildi, status dəyişikliyi və yeni çağırışlara qarşı atılmış adekvat addım idi. Astananın ev sahibliyi etdiyi sayca 10-cu olan samit Avrasiyadakı geosiyasi təbəddülatlar fonunda baş tutur. Silahlı toqquşmalar, siyasi dəyişikliklər, iqtisadi təlatümlər təşkilat daxilində yeni məsələləri müzakirə etməyi, fəaliyyətin sinxronlaşdırılmasını labüd edir. Və bir faktı xüsusi intonasiya ilə qeyd eləyək ki, Azərbaycanın suverenliyini təmin etməsi və regionda separatizmə son qoymasından sonra bu təşkilatın ilk zirvə görüşüdür. Bugün dünya yeni çağırışlarla üzrədir. Xüsusilə Avrasiyadakı toqquşmalar fonunda enerji və nəqliyyat məsələləri dövlətlərin milli təhlükəsizliyinin əhəmiyyətli komponenti kimi nəzərdən keçirilir.
200 milyon əhalinin yaşadığı Türk coğrafyası özlüyündə nəhəng resurslar və iqtisadi güc olmaqla yanaşı, həm də nəqliyyat və enerji hubu kimi çıxış edir. Hörmətli tamaşaçılar, biz yenidən Qazaxıstanın paytaxtı Astanaya bağlanırıq. Bir daha xatırladım ki, Qazaxıstanın paytaxtı Astanada Türk Dövlətləri Təşkilatının 10-cu yubiley zirvə görüşü keçirilir. Türk əsri çağırışı altında keçirilən toplantıda iqtisadiyyat, ticarət, nəqliyyat və gömrük kimi sahələrdə əməkdaşlıq məsələləri müzakirə olunacaq və birgə layihələr təsdiqlənəcək. Hal-hazırda siz tədbirin keçirildiyi məkandan canlı görüntüləri izləyirsiniz. Bir qədər əvvəl tədbirdə iştirak edən dövlət başçılarının qarşılanma mərasimi oldu. Prezident İlham Əliyev də həmin tədbirdə iştirak edir. Bəli, hal-hazırda siz Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın tədbir keçirilən məkana daxil olma görüntülərini izləyirsiniz. Bir qədər sonra Qazaxıstan Prezidenti Türkiyə Prezidentini qarşılayacaq. Bəli, hal-hazırda Rəcəb Tayyip Erdoğan zirvə görüşünün keçirildiyi məkana daxil olur. Bir qədər sonra Qazaxıstan Prezidenti Türkiyə Prezidentini qarşılayacaq. Hal-hazırda tədbir keçirilən məkandan canlı görüntüləri, hörmətli tamaşaçılar, sizə təqdim edirik. Onu da vurğulayım ki, türk dilli ölkələrin dövlət başçılarının ilk zirvə görüşü 1992-ci ildə Ankara'da keçirilib. Türk dilli ölkələrin dövlət başçılarının 9-cu zirvə görüşü isə 2009-cu il oktyabrın 3-də Naxçıvan şəhərində keçirilib. Həmin zirvə görüşündə Azərbaycan, Qazaxıstan, Qırğızıstan və Türkiyə prezidentləri türk dilli ölkələrin əməkdaşlıq şurasının yaradılması haqqında Naxçıvan sazişini imzalayıblar. Bəli, hal-hazırda Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan tədbirin keçirildiyi məkana daxil olur və Qazaxıstan prezidenti Türkiyəli həmkarını qarşılayır. Bəli, hörmətli tamaşaçılar, indi biz Astanaya bağlanırıq. Əməkdaşımız Vüsal Mətləb bizimlə birbaşa bağlantıda tədbir haqqında ətrafı məlumatları çatdıracaq. Salam Vüsal, buyur, eşidirik səni. Xoş gördük, bəli, bir daha sizi Qazaxıstanın paytaxtından salamlayırıq. Astana bugün olduqca vacib bir tədbirə, Türk Dövlətləri Təşkilatının 10-cu zirvə görüşünə, bu yubiley samitidir, bu samitə ev sahibliyi eləyir və hələlik samitin başlamasına bir qədər var və bundan əvvəl Azərbaycan və Türkiyə prezidentlərinin, hansı ki, dünəndən etibarən Qazaxıstanda səfərdədirlər, Türkiyə və Azərbaycan prezidentlərinin görüşü keçirildi. Görüşdə hələlik nələrin müzakirə olunduğunu bu barədə rəsmi açıqlamadan sonra biləcəyik. Ancaq bir aydın məsələdir ki, iki ölkə arasında, iki qardaş ölkə arasında müzakirə gündəliyi olduqca genişdir. Xüsusilə son baş verən hadisələrdən sonra aktuallaşan yeni məsələlər var. Və qeyd etməliyik ki, Azərbaycanın həyata keçirdiyi lokal antiterror tədbirlərindən sonra bu liderlərin ikinci görüşüdür. Bundan öncə Naxçıvanda bir araya gəlmişdilər. Rəcəb Tayyip Erdoğanın Naxçıvana səfəri çərçivəsində müzakirələr aparılmışdı. Bugün isə Astanada yenidən görüş imkanı var. Və bu görüşdə dediyimiz kimi həm iki tərəfli əlaqələr, həm regional məsələlərin müzakirə olunacağı gözlənilirdi və yəqin ki, bu məsələlər diqqət mərkəzində olub və bugün 5 ölkə, daha doğrusu 4 üzv ölkə və 2 müşahidəçi ölkənin iştirakı ilə Astanada 10-cu zirvə görüşü, Türk Dövlətləri Təşkilatının 10-cu zirvə görüşü keçiriləcək və bu zirvə görüşündə də həm daxili inteqrasiya, daxili iqtisadi əməkdaşlıq əlaqələrinin inkişaf etdirilməsi, həm siyasi mövqelərin bir qədər də yaxınlaşdırılması və şübhəsiz gömrük, nəqliyyat, ticarət, eyni zamanda enerji məsələlərinin diqqət mərkəzində olacağı məlumdur. Hər halda proqramdan açıqlanmış gündəlikdən əldə etdiyimiz məlumatlar bunlardır.
Hələlik isə biz Astanada hadisələrin gedişini, müzakirələrin təfərrüatlarını izləməyə davam edəcəyik və növbəti buraxılışlarımızda daha ətraflı məlumatları diqqətinizə çatdırmağa çalışacağıq. Söz yenidən sizdə. Təşəkkür edirəm Vüsal ətraflı məlumat üçün. Bugün Astanada Prezident İlham Əliyevin Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğanla görüş olub. Buraxılışımızı digər xəbərlərlə davam etdiririk. 3 noyabr 2020-ci il Vətən müharibəsinin 38-ci günü də hərb tariximizə düşmənə sarsıdıcı zərbələr endirdiyimiz gün kimi düşdü. Belə ki, 3 il əvvəl bugün döyüş əməliyyatları əsasən cəbhənin Ağdərə, Xocavənd, Zəngilan və Qubadlı istiqamətlərində davam edirdi. Düşmənin xeyli sayda canlı qüvvəsi və hərbi texnikası sıradan çıxarıldı. Ermənistan silahlı qüvvələrinə məxsus pilotsuz uçuş aparatı, eləcə də Xocavənd istiqamətində gedən döyüşlərə cəlb olunan Ermənistan Silahlı qüvvələrinin ikinci mutatıcı alayının xeyli sayda şəxsi heyət və döyüş texnikası da məhv edildi. Zəngilan rayonu istiqamətində sərhəddə düşmənin kəşfiyyat diversiya qrupu zərərsizləşdirildi. Böyük səfərə isə sayılı günlər qalırdı. Bu gecə saat 1 radələrində Tərtər rayonunun Borsunlu kənd ərazisində mina partlayışı olub. Örüş yerinin yaxınlığında kənd sakininin fərdi təsərrüfatına aid heyvanlarını axtararkən baş verən hadisə nəticəsində 1999-cu il təvəllüdlü Əli Ağalarov sağ ayağının travmatik amputasiyası xəsarət alıb. Hazırda vəziyyəti orta ağırdır, müalicəsi xəstəxanada davam etdirilir. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, digər zəruri prosessual hərəkətlər aparılıb. Azərbaycanla təhdid dili ilə danışmaq qəbul edilməzdir. Bu bəyanatla Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə çıxış edib. Birləşmiş Ştatların dövlət katibi Antony Blinkenin Ermənistanın suverenliyini və ərazi bütövlüyünü qəti şəkildə dəstəkləyən fikirlərinə cavab olaraq Xarici İşlər Nazirliyi rəsmisi təəssüflə qeyd edib ki, rəsmi Vaşinqton 10 illiklər ərzində vasitəçi olsa da Azərbaycanın suverenliyinin və ərazi bütövlüyünün dəstəklənməsini, Ermənistan tərəfindən həyata keçirilən etnik təmizləmənin qurbanı olmuş azərbaycanlı qaçqın və məcburi köçkünlərə humanitar yardım göstərilməsi məsələsinə heç zaman bu qədər qətiyyətlə təşviq etməyib. Azərbaycana qarşı hər hansı qeyri-dost hərəkət müsbət nəticə verməyəcək və bu cür hərəkətlərə adekvat cavab veriləcək deyə açıqlamada qeyd olunur. İndi isə dünya gündəminə nəzər salaq. İsrail ordusu ilə Hamas silahlılar arasında qarşı durma getdikcə daha da şiddətlənir. İsrail tərəfi Qəzzada döyüşlərdə ciddi irəliləyişə nail olduqlarını iddia edir. İordan çayının qərb sahilində də döyüşlər gedir. İsrail ordusu Qəzza şəhərini tam mühasirəyə alaraq, Həmas onun komanda məntəqələri, mövqeyləri və raket buraxılış infrastrukturuna hücum edir. Bu açıqlama ilə İsrail Müdafiə Qüvvələrinin rəsmi nümayəndəsi Daniel Hagari çıxış edib. Ordunun məlumatına görə bir neçə saat ərzində 130 Həmas silahlısı öldürülüb. Qura əməliyyatları başlayandan həlak olan İsrail hərbçilərinin sayı isə 23-ə yüksəlib. Yordan çayının qərb sahilində də döyüşlər gedir. İsrail mətbuatı Cenin şəhərində atışmalar nəticəsində 2 fələstinlinin öldürüldüyünü yazır. Amerika Birləşmiş Ştatları İsraili dəstəkləməkdə davam edir. Nümayəndələr Palatası bu ölkəyə 14,5 milyard dollar həcmində maliyyə yardımının ayrılmasını dəstəkləyir. Kongresin aşağı palatasının 226 üzvü layihənin lehinə, 196 üzvü əleyhinə səs verib. Sözü gedən layihə senatda müzakirəyə çıxarılacaq. Qəbul olunacağı təqdirdə imzalanmaq üçün Amerika Birləşmiş Ştatları prezidentinə təqdim olunacaq. Lakin senata nəzarət edən Demokratlar Partiyası sənədə qarşı çıxaraq İsraillə Ukraynaya yardımın birləşdirilməsində israr edir. Bir qədər əvvəl prezident Joe Biden də Ukraynaya yardımı nəzərdə tutmayan bu qanun layihəsinə veto qoyacağını açıqlamışdı. Fərda Abbasova, ATV xəbər. Rusiya-Ukrayna müharibəsi də davam edir. Ukrayna növbəti dəfə Rusiya qoşunlarının kütləvi dron hücumuna məruz qalıb. Xarkovda dron zərbələri dağıntı və yanğınlara səbəb olub. Vilayətdə pilotsuz uçuş aparatları mülki infrastrukturu, o cümlədən bir neçə fərdi ev, təhsil müəssisəsi və avtomobili zədələyib. Lvov və Xmelnitskdə də partlayış səsləri eşidilib. Dağıntılar və xəsarət alanlar barədə hələ ki məlumat yoxdur. Q40
44 günlük vətən müharibəsinin 3-cü il dönümü münasibəti ilə Azərbaycan Texniki Universitetində Qarabağ sədası adlı tədbir keçirilib. Tədbirdə Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında vətən müharibəsində qazanılan böyük zəfərdən bəhs edilib. Torpaqların azadlığı uğrunda canlarından keçən igid oğulların qəhrəmanlıqlarından söhbət açılıb. Tədbir bədii hissə ilə davam edib. Heydər Əliyev adına müasir təsir kompleksində Zəfər Dastanı adlı tədbir keçirilib. Ulu Öndər Heydər Əliyevin 100 illiyi çərçivəsində təşkil olunan tədbir şagirdlərin hazırladığı Xarı Bülbül rəqsi ilə başlayıb. Sonra şagirdlərə işğaldan azad edilən ərazilərdə aparılan bərpa quruculuq işləri haqqında məlumat verilib. Çıxış edənlər şagirdlərlə bu cür mütəmadi görüşlərin keçirilməsinin əhəmiyyətindən danışıblar. Bildirilib ki, Qarabağı yüksək rifahlı regiona çevirmək üçün həmrəylik nümayiş etdirmək mütləqdir. Bu baxımdan gənclərin də böyük rolu var. Bir qrup şəhid övladının Milli Azərbaycan Tarixi Muzeyinin ekskursiyası təşkil olunub. Ekskursiyada 20-dən çox şəhid övladı iştirak edib. Muzey ilə yaxından tanış olan uşaqlara məşhur xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin sahibkarlıq və ictimai fəaliyyəti, Azərbaycanda və onun hüdudlarından kənarda gördüyü xeyriyyə işləri, ailəsi haqqında məlumat verilib. Muzeyin yerləşdiyi binanın tarixindən bəhs edilib. Hörmətli tamaşaçılar, ASTV xəbərin xüsusi buraxılışını izlədiniz. Diqqətinizə görə təşəkkür edirik.